Siz bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Hoş gördük. Qafqaz televiziyasında sorğu çağı verilişini izləyirsiniz. Bu dəfə sorğu çağında Birləşmiş Millətlər Təşkilatından sonra dünyada ikinci böyük təsisat olan 120 dövləti öz sıralarında birləşdirən Qoşulmama Hərəkatının yaranma tarixi və fəaliyyəti istiqamətlərindən müstəqil Azərbaycanımızın da 2011-ci ildən üzvü olduğu bu təşkilata 2019-2022-ci illərdə sədrlik etməsi mövzusunun önəmindən bəhs edəcəyik. Studiyamızın qonağı tarixçi Elxan Məmmədovdur. Hər vaxtınız xeyir Elxan Məmmədov. Sağ olun, çox sağ olun. Elxan Məmmədov, zəhmət olmasa öncə Qafqaz televiziyasının izləyicilərinə Qoşulmama Hərəkatının yaranma tarixi və müasir fəaliyyət istiqamətləri mövzusundan bəhs edəyərdiniz. Buyurun. Bildiyiniz kimi 2-ci dünya müharibəsi başa çatdıqdan sonra 1945-ci ildə təəssüflər olsun ki, anti-Hitler koalisiyasının keçmiş üzvləri, Böyük Britaniya, Amerika Birləşmiş Ştatları və istəyir kimi böyük güclər, dövlətlər müharibədən sonra əməkdaşlığı, iqtisadi, siyasi, mədəni, siyasi, hərbi sahədə əməkdaşlığı davam etdirə bilmədilər və soyuq müharibə deyilən bir beynəlxalq münasibətlərinin yeni səviyyəsi meydana gəldi. 1946-cı ildə Fulton'da Böyük Britaniyanın keçmiş baş naziri Winston Churchill'in çağırışından sonra kapitalist dövlətləri və yenicə yanılmış sosialist bloku ölkələri arasında sərt qarşı durma yarandı. Buna tarixdə soyuq müharibə deyilir. Bildiyiniz kimi hələ 1946-47-ci illərdə Amerika Birləşmiş Ştatları istərinin təsirinin, sosializmin təsirinin Avropa yayılmasına imkan verməmək üçün bir sıra proqramlar qəbul etdi. Marshall proqramı, məsələn, Avropada 2-ci dünya müharibəsi nəticəsində zərər çəkmiş kapitalist ölkələrin iqtisadi yardım proqramı qəbul edildi. 1947-ci ildə Yunanistan və Türkiyədə istərinin təsirinin və komünist təsirinin yayılmasına imkan verməmək məqsədi ilə o vaxt Mələvuş prezidentinin təşəbbüsü ilə proqram qəbul edildi ki, həm Yunanistan, həm də Türkiyəyə 400 milyon dollarlıq həcmində yardım göstərildi ki, bu yardım da birinci növbədə həmin ölkələrin hərbi potensialının artırılmasına xidmət etməli idi. Və nəhayət 1949-cu ilin aprel ayında Amerika Birləşmiş Ştatları və Avropanın dövlətləri, ümumiyyətlə 12 dövlət NATO adlanan hərbi siyasi blok yaratdılar. Amerika Birləşmiş Ştatları təbii ki, həmin blokun rəhbəri idi. Kanada, Böyük Britaniya, İtaliya və digər dövlətlər həmin blokun tərkibinə daxil oldu. Ona görə də sosializm birliyi ölkələri üçün hərbi təhlükə, təcavüz təhlükəsi yarandığına görə 1955-ci ildə Varşavada istəyir başlı olmaqla Avropanın sosialist dövlətləri də Varşava hərbi siyasi blokun yaratdılar. Ondan sonra dünyanın digər bölgələrində də, məsələn, Bağdad paktı yaradıldı, Sento, Seattle kimi hərbi siyasi bloklar yaradıldı. Hı. Və beləliklə, dünyanın yenidən müharibə girdabına çevirməsi təhlükəsi meydana gəlmişdi. Təbii ki, dövlətlərin bir qismi, dövlətlər arası münasibətləri hərbi yolla, silah tətbiq etmək yolu ilə həll etmək tərəfdarı deyildilər. Ondan görə 1955-ci ildə Bandungda hərbi siyasi bloka qoşulmaq istəməyən və dünyadakı problemləri sülh yolu ilə, qeyri-hərbi yolla həll etmək istəyən dövlətlər öz təşəbbüslərini irəli sürdülər. Birinci növbədə bu Hindistan və Yugoslaviya idi. Və digər dövlətlər də həmin hərəkata, yəni heç bir hərbi siyasi qoşulmamaq, hərəkatına qoşulmağa razılıq verdilər və 1951-ci ildə qoşulmamaq hərəkatı deyilən hərəkat 25 dövlətin iştirakı ilə meydana gəlmiş oldu. Ondan sonra Latin Amerikası ölkələri, Afrika, Asiya ölkələri, bunlar da həmin
qoşulmamaq hərəkatı denilən hərəkata qoşulmaq qərarına gəldilər və hal-hazırda bildiyiniz kimi bu hərəkatın 120 üzvü var. Qoşulmama hərəkatının üzv dövlətlərin sayı 120-dir. Bundan başqa 17 dövlət müşahidəçi qismində iştirak edir. Qoşulmama hərəkatının bir 10 beynəlxalq müşahidəçi qismində iştirak edən təşkilatı var. Beynəlxalq təşkilatlar həmin hərəkata qoşulub. Və bu hərəkat, bayaqla sizin qeyd etdiyiniz kimi, BMT Baş Assambleyasının, yəni 190-dan çox üzvü olan ən böyük beynəlxalq təşkilat budur. Ondan sonra sadəcə üzvü ən çox olan ikinci beynəlxalq təşkilat qoşulmama hərəkatıdır ki, o 120 dövləti birləşdirir. Yəni dünyanın bir neçə qitəsində yerləşən həmin dövlətdə bu hərəkatda qoşulmaq barədə öz razılığını vermişlər. Azərbaycan Respublikası da 2011-ci ildə həmin hərəkata üzv oldu və 2016-cı ildə Venezuela'da qoşulmama hərəkatı üzvü olan dövlətlərin yekdil razılığı ilə 2019-2022-ci ildə bu üç il ərzində Azərbaycan Respublikası qoşulmama hərəkatının sədri funksiyasını, bu çətin eyni zamanda məhsul bir funksiyanı özlərinə götürmüş oldu. Elxan müəllim, dünyanın, özür istəyirəm, ikinci ən böyük təsisatı olan qoşulmama hərəkatına cəmi 8 il üzvlükdən sonra müstəqil Azərbaycanımızın sədrlik etməsini bir çox ekspertlər, müşahidəçilər Azərbaycanımızın beynəlxalq aləmdəki nüfuzu ilə əlaqələndirir. Bəli. Bu, onun əlaqədardır ki, Azərbaycan dövlət müstəqilini bərpa etdikdən sonra, xüsusilə olan dər, Heydər Əliyev hakimiyyət başına gəldikdən sonra Azərbaycanda həyata keçirilən dərin sosial-iqtisadi siyasi islahatlar, Azərbaycanda sivil dövlətin yaradılması, bazar iqtisadiyyatı əsasında iqtisadiyyatımızın yenidən təşkili, beynəlxalq sahədə Azərbaycan Respublikasının dəfələrlə bildirdiyi və hərəkət etdiyi kimi beynəlxalq mübahisələrin dinc yolla həll edilməsi, Azərbaycanın çox etibarlı beynəlxalq tərəfdaş olması, bu illər ərzində Azərbaycan dövlət müstəqilliyi bərpa edildikdən sonra bu deməli cəhətlər Azərbaycan eyni zamanda öz ölkə daxilində həyata keçirdiyi əsaslı islahatlar, millətlərarası münasibətlər, qoşulmama hərəkatı üzvü olan dövlətlərə belə bir imkan verdi ki, Azərbaycan Respublikası 3 il ərzində həqiqətən bu üzvlə çox çətin dönəmdə, beşəriyyət üçün olduqca ağır bir dövrdə bu hərəkata rəhbərlik edə bilər, həmin hərəkatı fəaliyyətini istiqamətləndirə bilər və bir sıra mühüm təşəbbüslər irəli sürə bilər. Bir sıra elə problemlər var ki, o dövlətlərarası münasibətlər əgər sıx münasibətlər yaradılmazsa, yəni beynəlxalq problemlərin həlli üçün kollektiv tədbirlər həyata keçirilməsə, həmin problemlərin həll edilməsi mümkün deyil. Azərbaycan Respublikası beynəlxalq təşkilatda üzv olan, deməli, üzv olduğu təşkilatlarda irəli sürdüyü təşəbbüslər, əməli addımlar Azərbaycan Respublikasının bu çox məsul vəzifəyə irəli sürməsinə və deməli, prezidentimizin, möhtərəm cənab prezident İlham Əliyevin həmin hərəkatın sədri seçilməsinə əsas vermişdir. İlham müəllim, dünyanı koronavirus pandemiyasının ağuşuna aldığı bir vaxtda qoşulmama hərəkatının sədri möhtərəm prezidentimiz İlham Əliyevin təşəbbüsü ilə 2020-ci ilin may ayının 4-də video konferans formatında bir zirvə görüşü keçirildi. Bəli. Bu zirvə görüşünü yəqin siz də izləmişsiniz və orada dünyamız üçün, beynəlxalq aləm üçün nə dərəcədə önəmli məsələlərin müzakirə olunduğunun hər birimiz şahidi olduq. Bununla bağlı fikirləriniz? Deməli, qeyd etdiyiniz kimi, keçən ilin sonunda dünyanı çox olduqca təhlükəli bir pandemiya, yəni koronavirus, deməli, COVID-19 təhlükəsi bürüdü. Çindən, Wuhan-dan başlamasına baxmayaraq, bu tezlik də geniş miqyasda yayıldı və cənab prezidentin də dediyi kimi, bu əslində elə bir növ müharibədir. Çünki bu koronavirusun müalicəsi ilə tapılmadığına görə, həm də çox qatil bir koronavirus olduğuna görə, bir təhlükə olduğuna görə, həm də sürətlə yayıldığına görə, bu koronavirusun, həmin virusla yaxalanmış insanların və ölkələrin müalicəsi hətta ən inkişaf etmiş ölkələrin iqtisadi cəhətdən hər tip nükleyi nəzərdə inkişaf etmiş ölkələrin də tək gücü daxilində deyil.
Və prezident həmin zirvə görüşündə bildirmişdir ki, bu həmin pandemiya təhlükəsi, daha doğrusu pandemiya başladıqdan sonra heç bir beynəlxalq təşkilat həmin pandemiyaya qarşı, bu epidemiyaya qarşı mübarizə aparmaq barədə təşəbbüs irəli sürmədi. Halbuki pandemiya olduqca həmin koronavirus pandemiyası son dərəcə təhlükəlidir. Bunu ancaq dövlətlər birlikdə deməli, öz qüvvələrini səfərbər etməklə, bir-birlərinə yardım göstərməklə aradan qaldıra bilərdi. Ona görə də Ümumdünya Səhiyyə Təşkilatının çağırışından sonra bu deməli, pandemiyaya qarşı bilgi mübarizə aparmaq məqsədi ilə Azərbaycanda qabaqlayıcı, preventiv tədbirlər görülməsi prezident tərəfindən dərhal həyata keçirməyə başlandı. Bildiyiniz kimi, deməli, 2020-ci il yanvar ayında Azərbaycan Respublikası Nazirlər Kabinetinin yanında operativ qərargah yaradıldı və prezident öz deməli, prezident vəsaitindən bu pandemiyaya qarşı mübarizə məqsədində çox mühüm ayırmalar və saatlər ayrıldı. Ancaq Azərbaycan digər tədbirlər görüldü. Məsələn, modur xəstəxanalar yaradılmışdı. İndi onları bəlkə sonraki suallarda deyərik. Ancaq təhlükə ondan ibarət idi ki, bu pandemiyanın dünya miqyasına yayılmasının qarşısını almaq üçün mütləq dövlətlərin təşəbbüsü, yəni dövlətlərin fəaliyyətini əlaqələndirməsi lazım idi. Və çox əlamətlər haldır ki, heç bir beynəlxalq təşkilat möhtərəm cənab prezidentin təşəbbüsü ilə türk dilli dövlətlərin əməkdaş şurasının bu məsələyə qədər toplanmasına, zirvə görüşü, video konfransın keçirməsinə qədər heç bir beynəlxalq təşkilat bu məsələ barədə birgə hərəkət etmək barədə təşəbbüs irəli sürmədi. Beynəlxalq təşkilatlar içərisində birinci türk dilli dövlətlərin əməkdaşlıq şurasıdır ki, onun da sədri möhtərəm cənab prezidentdir. Onun deməli həmin zirvə konfransı 2020-ci ildə aprel ayında 10-da türk dilli dövlətlərin əməkdaş şurasının video konfransı çağırıldı və orada türk dilli dövlətlər 5 dövlətdir. Biri də deməli Macaristan müşahidəçi kimi iştirak edir və orada həm Azərbaycan, həm də digər türk dilli dövlətlər birgə həmin təhlükəyə qarşı mübarizə aparmaq barədə cənab prezidentin təşəbbüsünü alqışladılar və bu sayədə birgə əməkdaşlıq barədə qətnamə qəbul etdilər. Ancaq virus həddən artıq təhlükəli və xain olduqca böyük təhlükə mənbəyi olduğuna görə daha geniş miqyasda təşəbbüs irəli sürmək lazım idi və Azərbaycan prezidenti Qoşulmama Hərəkatının sədri Qoşulmama Hərəkatının üzvlərinə müraciət etdi və mayın 4-də 2020-ci ildə 120 dövləti təmsil edən 40-a qədər dövlətin, prezidentinin, baş nazirinin və xarici işlər nazirinin iştirakı ilə video konferans və həmin zirvə görüşü baş tutmuş oldu. İlham əlim, həmin Qoşulmama Hərəkatının video konferans formatlı zirvə görüşünə Birləşmiş Millətlər Təşkilatı rəhbərinin video müraciət formatında çıxış etməsi, Azərbaycan prezidentinin təşəbbüs və fikirlərini dəstəkləməsi, o cümlədən Qoşulmama Hərəkatı tarixində ilk olaraq bu zirvə görüşünə Avropa İttifaqı təmsilçisinin qoşulması, bütün bunlar da uğurlu nailiyyətlər hesab olunur Azərbaycanımızın adına. Yəni o mənada ki, Qoşulmama Hərəkatına sədrliyi Azərbaycan uğurla və çox müvəffəqiyyətlə icra edir. Bununla bağlı fikirləriniz? Həmin zirvə konferansında 40-a qədər dövlətlər həm təmsilçilik prinsipi, həm də könüllüyü prinsipi əsasında iştirak edirdi. Və bu zirvə konferansında BMT-nin baş katibi Guterres çox vacib bir çıxışla müraciət edib və prezidentin bu təşəbbüsünü son dərəcə vaxtında və mühüm addım kimi qiymətləndirdi. BMT-nin baş assambleyasının prezidenti orada müraciətlə çıxış elədi. Sonra Ümumdünya Təşkilatının direktoru, baş direktoru orada müraciətə çıxış elədi və çox maraqlı bir məqamdır ki, Qoşulmama Hərəkatı ilə ümumiyyətlə bir sıra mühüm məsələlərdə ümumi dilə gələ bilməyən Avropa İttifaqının komissiyasının nümayəndəsi, vitse prezidenti də orada çıxış etdi və bu təşəbbüsü, yəni Azərbaycan prezidentinin
təşəbbüsünün, qoşulma hərəkatının üzvlərinin bu belaya qarşı bir gün varsa aparmaq barədə təşəbbüsünü çox mühüm, mənim də zəruri hesab etdi. Onlar bir mənalı şəkildə bildirirlər ki, pandemiya həddən artıq təhrik edir və dövlətlərin birgə fəaliyyəti olmadan, əlaqələndirməsi olmadan bu məli belanın qarşısını almaq olmaz. Mən məli, yəqin ki, siz də qulaqmışsınız, mən də qulaqmışsam, orada zirvə görüşünü açan Azərbaycan prezidenti olduqca mühüm çıxış etmişdir. Orada bir sıra mühüm təşəbbüslər irəli sürmüşdür. Məsələn, onun məsələn təşəbbüslərində yəni, təklif edilir ki, əgər qoşulma hərəkatının üzvləri razı olarsa, hətta BMT Baş Assambleyasının iştirakı ilə qoşulma hərəkatı ilə birlikdə video konferans keçirməyi Azərbaycan irəli sürür, belə bir təşəbbüs irəli sürə bilər. Orada bu, məsələn, konkret tədbirlər planı hazırlamağı Azərbaycan prezidenti irəli sürdü və bildirdi ki, bu həmin tədbirlər planında bəlaya qarşı mübarizə aparmaq məqsədi ilə mütləq deməli bütün qoşulma hərəkatının üzvlərinin bu 120-yə qədər ölkədir. Onların pandemiya qarşı mübarizə məqsədli ehtiyacları, bir-birinə qarşılıqlı yardım göstərmək barədə kimin nəyə imkanı çatır, o barədə plan hazırlamaq barədə təklif irəli sürmüşdür. Və eyni zamanda Azərbaycan birinci olaraq nümunə göstərərək həmin pandemiya hərəkətinə təhlükəsinə qarşı mübarizə məqsədi ilə Dünya Səhiyyə Təşkilatına əvvəlcə 5 milyon avuş dolları miqyasında yardım göstərdi və ondan sonra daha ikinci ayına, yenə də 5 milyon dollar həcmində ikinci ayını göstərildi və orada prezident öz çıxışına bildirdi ki, bu ikinci yardım birinci növbədə qoşulmama hərəkatının üzvləri olan çətinlik çəkən ölkələrə Ümumdünya Səhiyyə Təşkilatı və Azərbaycanın razılığı ilə məhz bu ölkələrə hərəkatın ən çox əziyyət çəkən ölkələrinə yardım deməli göstəriləcəkdir. Bu artıq konkret addım və bu sayədə əməli iş görmək mənasında çox böyük əhəmiyyətə malikdir. İlham əm, təbii ki, bugün Azərbaycanımız hər kəsə bəllidir ki, həm əhalisinin sayına, həm də ərazisinə görə dünyanın elə də böyük dövlətlərindən sayılmır. Bəli. Ancaq bugün o qədər qürurludur ki, Azərbaycanımız eyni vaxtda həm qoşulmama hərəkatının, həm də Türk dilli dövlətlərin əməkdaşlıq şurasının sədridir. Yəni, Azərbaycan prezidenti həm qoşulmama hərəkatına, həm də Türk dilli dövlətlərin əməkdaşlıq şurasına rəhbərlik eləyir bugün. Bəli. Bununla bağlı fikirləriniz? Biz iki təşkilata rəhbərlik etmək o qədər də asan deyil. Əvvəlcə, bu, Azərbaycanın artmaqda olan iqtisadi potensialının bəli gücüdür. Sonra hələ bu hərəkata qoşulmamışdan əvvəl, həmin təşkilatlara rəhbərlik etməmişdən əvvəl Azərbaycan, məsələn, bundan başqa, eyni zamanda Azərbaycan paytaxtı Bakı şəhərində bir sıra mühüm beynəlxalq forumların təşkilatçısıdır. Məsələn, dinlərarası əməkdaşlıq, mədəniyyətlər arası sivilizasiya sahəsində əməkdaşlıq barədə böyük forumların təşkilatçısıdır. Yəni, Azərbaycan dövləti, onun prezidenti, möhtərəm cənab prezidenti İlham Əliyev ulu öndərin göstərişlərini yerinə yetirərək və bu cür təkcə ölkə daxili, yəni milli çərçivədə tədbirlər yox, eyni zamanda böyük əhəmiyyətə malik olan tədbirlərin həyata keçirməsinə hazırdır. Azərbaycan diplomatiyası, Azərbaycan dövləti öz iqtisadi potensialını arxalanaraq, özünün sülhsevər siyasətinə əsaslanaraq belə bir dünya xarakterli təşəbbüslərin irəli sürməsinə artıq hazırdır. Ona görə də bu, əlbəttə ki, Azərbaycan dövlətinin nüfuzuna, onun başçısının nüfuz bölmətinin bütün dünyada çox böyük səviyyə qalxmasına dəlalətdir. Eyni zamanda buna daha da müsbət təsir göstərir. İlham əm, təbii ki, Azərbaycanımızın beynəlxalq səviyyəli uğurlarından danışarkən, eyni zamanda bu günlər ölkəmizdə dövlət institutlarının fəaliyyətinin sağlamlaşdırılması, əhalinin narahat edən məqamların üzə çıxarılması və təcili qarşısının alınması istiqamətində də tədbirlər görülür. Bir Azərbaycan vətəndaşı ziyalı kimi bu istiqamətdə görülən işləri necə qiymətləndirirsiniz? Bilirsiniz, Azərbaycanda həm iqtisadi, həm siyasi, həm mədəni və hərbi sahədə bütün uğurlarımızın ilhamçısı Azərbaycan prezidentidir. Bir mənalı şəkildə. Məsələn, Milli Məclisdə bir sıra qanun layihələri məhz prezident tərəfindən irəli sürülür. Azərbaycanda sosial-iqtisadi sahədə həyata keçirilən dövlət proqramlarının
təşkilinin yaradılmasının təşəbbüsçüsü Azərbaycan prezidentidir. Və bu Azərbaycanın iqtisadi inkişafına, Azərbaycan vətəndaşının daha da yaxşı yaşamasına və onun sosial rifahının daha da yüksəlməsinə xidmət edən bir sahədə. Şübhəsiz ki, əgər ölkə başçısı və onun deməli, mavini birinci vitse prezidentimiz hörmətli Mehriban xanım bu istiqamətdə bu cür geniş miqyaslı tədbirlər həyata keçirirsə, bütün icra strukturları, hakimiyyətin bütün qolları prezidentə dəstək olmalıdır və bu sahədə ona kömək etməlidir. Ancaq məsələn, mətbuatdan da bildiyiniz kimi Azərbaycan dövlətçiliyinə zərbə vuran addımların atılması əlbəttə ki, bizim hamımızda təəssüf hissi doğurur. Məsələn, son deməli, günlərdə 5 icra başçısının həbs edilməsi, korrupsiya, rüşvət hallarına qədər, pandemiya, siyasət təhlükəsini aradan qaldırmaq üçün ayrılan vəsaitin mənimsənilməsi. Bu, əlbəttə, bütün Azərbaycan vətəndaşları kimi məndə də təəssüf hissi doğurur. Ancaq prezidentin siyasi iradəsi ona getirib çıxarmışdır ki, o bu cür tədbirlərin heç kəs tərəfindən pozulmasına imkan vermir və lazım gələrsə ən sərt cəza tədbirləri görməyə də həm hazır olduğunu, həm də bunu əməli şəkildə həyata keçirdiyini bir daha sübut edir. Və çox əlamətlər bir haldır ki, cənab prezident artıq idarə etmə işlərində bütün sahələrdə gənclərin irəli çəkilməsinə, gənclərin ən mühüm vəzifələri irəli çəkilməsinə və onların dövlət vəzifələri tutmasına şərait yaradır və bu da özünü hər tərəfli şəkildə doğrultur. Həm Milli Məclisin məsələn tərkibinin dəyişməsi, cavanlaşması, icra hakimiyyəti strukturlarında bir sıra istedadlı gənclərimizin ən mühüm vəzifələri irəli sürülməsi onu göstərir ki, prezident öz siyasi kursunun həyata keçirilməsində ardıcıldır və bu mənada o bütün Azərbaycan xalqının dərin hörmətini və dəstəyini qazanır və bundan sonra da xalqımız ona bu siyasətini hər tərəfli müdafiə edəcəkdir. Elxan bəy, minnətdaram. Studiyamıza gəldiniz, mövzumuzu ətraflı şərh etdiniz və öz dəyərli fikirlərinizi Qafqaz Televiziyası tamaşaçıları ilə bölüşdünüz. Əziz Qafqaz Televiziyasının tamaşaçıları, bir daha xatırladım ki, siz Qafqaz Televiziyasında sorğu çağı verilişini izlədiniz. Sorğu çağının bugünkü studiyasında qonağı tarixçi Elxan Məmmədov idi. Növbəti sorğu çağında görüşənə dək sağ olun, sağlıqla qalın. Videomuzu bəyəndisə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.